Azərbaycanda kivi əsasən iqlim tipinə uyğun olaraq cənub rayonlarında, daha dəqiq desək Astara, Lənkəran və Masallıda yetişdirilir. Cənub bölgəsində ümumilikdə 146 hektar kivi sahəsi salınıb ki, bunun da 126 hektarı Astaranın payına düşür. Hazırda isə rayonda yeni kivi bağları salınır. Astarada ötən il bar verən 40 hektar kivi bağlarından 43 tona yaxın məhsul götürülərək yaxşı gəlir əldə olunub. Gəlirli və sərfəli olması fermerlərin bu işə marağını da artırır. Elə müsahibimiz Firdovsi Rəşidov kimi. O da bu sahəyə yer ayırmağa həvəslənib. Rayonun Şiyəkənan kəndində icarəyə götürdüyü 70 hektar torpaq sahəsində 9 növ meyvə ağacı becərən təsərrüfatçı bu il 30 hektar ərazini kivi üçün ayırıb. Bu məqsədlə o Türkiyədən yeni kivi tinkləri gətirib. Hayward deyilən o çox məhsullu toxumdur və masrafa 3,5-dan 5 metreye olan masrafa dəyişir. Agro qaydada qarışdırılmış torpaqla, peyinlən, duzsuz qumla hazırlanan torpaqdan hazırlanmış əkin gedir. Artıq 30 hektardan elə bil ki 28 hektardan əkmişik, 2 hektarımız qalır. Bu günlər inşallah yekunlaşacaq, bu gün sabah yekunlaşacaq. Hal-hazırda bəli, ağac mütəxəssisinin məsləhətləri ilə biz iş görürük. Agro qaydada bizə nətər məsləhət verirlər, o qaydada biz əkin aparırıq. Fermer deyir ki, kivinin əkilməsi üçün əvvəlcə münbit torpaq qarışığı hazırlanır. Sonra torpağı daha da qüvvətləndirmək üçün ona azot, fosfor və kalium gübrələri qatılaraq qarışdırılır. Daha sonra tinklər yer səthindən 60-70 sm hündürlükdə hazırlanan torpaq yatağında əkilir. Hava çəkməsin, yaxşı bar versin deyə dibi yaxşıca bastırılır. Suyu çox sevən kivi bitkisi rütubətli ərazilərdə daha yaxşı inkişaf edir. Müsahibimiz bildirir ki, bol məhsul əldə etmək, habelə bağda gələcəkdə rahat işləyə bilmək üçün cərgə və ara məsafələrinin düzgün seçilməsi də vacib amillərdən hesab olunur. Salınan kivi bağlarından isə bir neçə ildən sonra bar əldə etmək mümkün olacaq. Məhsulun həm ölkə daxili bazarlarda satışı, həm də ixracı nəzərdə tutulub. Məhsuldarlığa düşmə dövrü 3 il 4 ay arası çəkir və bu hektara 30-35-40 ton bu ağacdan meyvə verir. Ölkə daxili və xarici ölkələrə inşallah çıxartmaya fikrimiz var. Bu dövrə bu çalışma aparır ki, inşallah meydana çıxardı, meyvəmiz bol olsun, masumuz bol olsun. Azərbaycan bütün rayonlarında, o cümlədən xarici ölkələrə biz çıxardı, bazarlara satışa verəm. Əkin başa çatdıqdan sonra dirəklər arası məftillər çəkiləcək, bağda damcı suvarma sistemi qurulacaq. Əkindən 15-20 gündən sonra isə becərmə işləri aparılacaq.